Bakıda uşaqlarını görmək istəyən şəxs döyülərək öldürülüb. Bu barədə mərhumun qardaşı Elşən Atakişiyev məlumat verib. O bildirib ki, qardaşı bugün vəfat edib. Qardaşım 1979-cu il təvəllüdlü Atakişiyev Ramil Mabiloğlu yanvarın 19-unda uşaqlarını görmək üçün keçmiş həyat yoldaşının evinə gedib. Orada isə naməlum şəxs tərəfindən döyülüb. O, 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilsə də, onun həyatını xilas etmək mümkün olmayıb deyə qardaşı bildirib. Mərhumun 2 övladı var.